Salam, hər bir vaxtınız xeyirli olsun. Demək, belə bir çəkəni təmirə gətirirlər. Fırlamır. Bu hissələri təmizlədik. Yeyilən hissə bu hissədir. Bu hissələri təmizlədik, şurupları sıxdıq. Zavod balansını öz yerində saxlayacaq. Demək, bacardığımız qədər təmizlədik. Balans eləmişik. Yağlayaq qrafit yağı ilə. Qrafit yağı ilə yağladıq. Balans öz yerində. Mərki yerinə qoyduq. Yastığın biri burada, biri burada. Buradakı da qabın üstündədir. Alt yastıqları da qoyduq. Bu hissədə boşluq yoxdur. Bıçağa, sirtkəyə də baxmışıq. Bu da nəticə. Çox sağ olun, izlədiyinizə görə.